Azərbaycana xaricdən daxil olan və ölkədə yaşayan şəxslərdən alınan nümunələrdə mütəmadi olaraq SARS-CoV-2 genom analizləri edilərək şübhəli variantlar təqib olunur. Bu barədə Asan Radyoya Milli Hematologiya və Transfüziologiya Mərkəzindən bildirilib. Mərkəzin Genetik Diagnoz Mərkəzində SARS-CoV-2 genom analizi edilən 3 nümunədə 501Y.V1, B.1.1.7 aşkar edilib. Britaniya ştamına yoluxanlardan ikisi kişi, biri qadındır. Qeyd edək ki, ölkəmizdə koronavirus əleyhinə istifadə olunan CoronaVac vaksini yeni ştamlara qarşı da effektivdir. Təbibin infeksion xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev mətbuata açıqlamasında deyib ki, Azərbaycanda vaksinasiya prosesi aparılmasaydı, COVID-19-a yoluxma sayı daha da yüksək ola bilərdi. İndiyədək 500 minədək insanın vaksin vurdurduğunu deyən Vasif Əliyev bunu yüksək rəqəm sayıb. O, bir çox ölkələrin vaksinasiyaya hələ yeni başladığını, artıq vaksinin alınmasının da çətin məsələ olduğunu söyləyib. Təbib nümayəndəsinin sözlərinə görə pandemiya dövründə sərt karantin qaydalarının tətbiq edildiyi müddətdən bir qədər sonra yoluxma sayında azalmalar baş verir. Yumşalmalar isə yenidən yoluxma sayında artımlara səbəb olur. Vasif Əliyev qeyd edib ki, yoluxma sayının artmaması üçün əhali arasında virusa qarşı profilaktik tədbirlərin gücləndirilməsi lazımdır. Stat. Bunun üçün ilk tədbir ara məsafənin saxlanılması, tibbi maskadan istifadə, izolyasiyanın təmin edilməsidir. Bunun ikinci yolu isə vaksinasiyadır. Artıq tibb işçiləri vaksin edilib. Yaşı 50-dən çox olan insanların vaksinasiyası hazırda yatay keçirilir. Statın sonu. Mütəxəssis bildirib ki, Azərbaycan peyvəndi ilk istifadə edən ölkələrdəndir. Dünyanın 110 ölkəsində COVID-19-un mutasiyaya uğrayan yeni ştamı aşkar edilib və artıq bir neçə halda Azərbaycanda da Britaniya ştamı təsdiqlənib. Bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyəti yanında Tibbi Elmi Komitənin sədri Akif Qurbanov deyib. O əlavə edib ki, yeni ştamların törətdiyi xəstəliyin müalicəsi əvvəlki ilə eynidir. Stat. Heç bir dəyişiklik yoxdur. Qorunma tədbirləri də eynidir. Sürətlə yayılmaya görə qorunma tədbirlərinə ciddi yanaşmaq lazımdır. Çünki yoluxma nə qədər sürətlə yayılsa, xəstəlik də bir o qədər çox olacaq. Həkimlərin heç bir əlavə təlim keçməsinə ehtiyac yoxdur. Müalicə üsulları eyni olaraq qalır. Əvvəlki virustan sadəcə daha yoluxucudur. Ona görə də qoyulan qaydalara ciddi əməl etmək lazımdır. Tibbi maskadan istifadə, əl gigiyenası, sosial məsafə, sıxlıq olan yerlərdən uzaq durmaq, lüzumsuz təmaslardan çəkinmək lazımdır. Bizi bir qədər sakitləşdirən bir şey var ki, əhalinin müəyyən qismi peyvənd vasitəsilə immunitet qazanıblar. Bütün insanlara tövsiyə edirəm ki, vaksin vurdursunlar. Çünki peyvənddən başqa qoruyucu vasitəmiz yoxdur. Statın sonu.